Azərbaycan beş erməni hərbiçisini qarşı tərəfə təhvil verib. Bu barada Azərbaycan əsir və itkin düşmüş girov götürülmüş vətəndaşlarla əlaqədar Dövlət Komissiyasından bildirilib. Məlumata qeyd olunub ki, Azərbaycan humanizm prinsiplərini rəhbər tutara Avropa İttifaqı Şurasının prezidenti Şarl Mişelin təşəbbüsü ilə 31 avqust 2022-ci il tarixində Bruseldə Azərbaycan prezidenti İlham Əliyevlə Ermənistanın baş naziri Nikol Paşinyan arasında keçirilən görüşdə aparılan müzakirələrin nəticəsində əldə edilən iki tərəfli razılaşmaya əsas səntyabrın 8-də 5 nəfər Ermənistan hərbiçisini azad edib Azərbaycan-Ermənistan dövlət sərhədində qarşı tərəfə təhvil verib.